rayonunda qəzalı vəziyyətdə olan Əlibəyli kənd məktəbinin əvəzində müasir standartlara cavab verən yeni məktəb inşa edilir. Günün tələblərinə uyğun olaraq bütün təhsil inventarları ilə təchiz olunan bu təhsil müəssisəsi milliyyətcə gürcü olan Azərbaycan vətəndaşlarının yaşadığı kəndin sakinlərini sevindirib. Milliyyətcə gürcülərin yaşadığı Əlibəyli kəndində bu vaxta qədər iki korpusdan ibarət olan və 1936 və 60-cı illərdə tikilən məktəb var idi ki, məktəb də bugünümüzə qədər yararsız vəziyyətə düşmüşdü. Artıq kənddə yeni tam müasir tələblərə cavab verən yeni məktəb binasının tikintisi yekunlaşmaq üzrədir. Qeyd edim ki, bu məktəb 216 şagird yerli olacaq və yeni tədris ilində şagirdlərin və müəllimlərin istifadəsinə veriləcək. Qax rayonunda son illərdə təhsil müəssisələrinin maddi-texniki bazası gücləndirilməyə davam edir. Bunlardan biri də Gürcü xalqının nümayəndələrinin yaşadığı Əlibəyli kənd tam orta məktəbidir. İstismar müddəti bitmiş bu təhsil ocağı hazırda 216 şagird yerli olaraq inşa edilir. Məktəb binasının tikintisinə 2019-cu ilin fevral ayında başlanılıb. Əlibəyli kəndində inşa edilən tam orta məktəb binası müasir tələblərə cavab verir. Belə ki, məktəb binasında rəhbərlik və pedaqoji heyətin normal fəaliyyət göstərməsi üçün lazımi şərait qurulub. Məktəbdə artıq tamamlama işləri gedir. Çöldə tamet işləri, asfalt işləri, artıq yaşıllı işlərinə başlanmışdır. Bundan əlavə 72 yerlik yeməkxana, 150 yerlik akt zalı, qarderob, arxiv və başqa tikillər nəzərdə tutulub. Artıq tikinti başa çatmaq üzrədir. Həyətdə 1400 kvadrat kilometr sahədə tamet işləri, fasadlarda bəzək işləri görülüb. Binanın fasadı artıq hazırlanıb. Asfalt örtüyü və yaşıllıq salma işləri həyata keçirilib. Müasir standartlara cavab verəcək yeni məktəb binasının inşa edilməsi məktəb şagirdlərini, həmçinin də valideynləri çox sevindirir. Əlibəyli kənd sakiniyam, gürcüyam, amma Azərbaycanın vətəndaşıyam. Mən sevinirəm ki, belə məktəb tikildi bizim kənd üçün, bizim uşaqlar üçün. Xoşuma gəlir, ən yaxşı məktəbdir. Sağ ol deyirik, cənab prezidentə. Qeyd edək ki, Qax rayonunda son 18 ildə dövlət vəsaiti hesabına 23 məktəb yenidən tikilib, istifadəyə verilib. Eyni zamanda 2 məktəb əsaslı təmir edilib. Bir neçə məktəbdə cari təmir işləri aparılıb. Bundan başqa 7 kənddə modul tipli məktəb tikilir. Qax rayonunda yeni istifadəyə verilməsi nəzərdə tutulan başqa bir məktəb 264 yerlik Tasmalı kənd tam orta məktəbidir. İlkin Piranov, Orxan Şükür, Space Qax.